Marneoli Bələdiyyəsinin meriyasının kiçik konferans zalında Sakrebulonun iclası keçirildi. İclasda günlük qayda ilə 7 məsələ müzakirə olundu. Birinci mövzu Marneoli Bələdiyyəsinin Sakrebulosunun 2018-ci ilin büdcəsinin təsdiqi haqqında Marneoli Bələdiyyəsinin Sakrebulosunun 2017-ci il 29 dekabr tarixli 63 nömrəli nizamnaməsinə dəyişikliklərin daxil edilməsi idi. İkinci mövzu Marneoli Bələdiyyəsinin merinin müvəqqəti əvəzləyicisinin məktubuna baxıldı. Məktubda fövqəladə hallar İdarəsi xidməti Sadaqlı və Kürtlər kəndlərində onlar üçün xüsusi yerin ayrılmasını tələb edir. Sakrebulo iclasında günlük qayda ilə 7 məsələ müzakirə olundu və hər biri müsbət dəyərləndirildi. Birinci mövzu Marneoli Bələdiyyəsinin Sakrebulosunun 2018-ci ilin büdcəsinin təsdiqi haqqında Marneoli Bələdiyyəsinin Sakrebulosunun 2017-ci il 29 dekabr tarixli 63 nömrəli nizamnaməsinə dəyişikliklərin daxil edilməsi idi. Hal-hazırda seçki günlərini yaşayırıq və büdcəyə hər hansı bir aktivlik daxil edilə bilməz. İkinci mövzu Marneoli Bələdiyyəsinin merinin müvəqqəti əvəzləyicisinin məktubuna baxıldı. Məktubda fövqəladə halların idarəsi xidməti Sadaqlı və Kürtlər kəndlərində onlar üçün xüsusi yerin ayrılmasını tələb edirlər. Bu məsələ də müsbət dəyərləndirildi. Bunun üçün Sadaqlı kəndində 42, Kürtlər kəndində isə 48 kvadrat metr sahə ayrılacaq. Mövzulardan biri isə bayır reklam qaydalarının dəyişdirilməsi ilə əlaqəli idi. Növbəti məsələlərdən biri isə bayır reklamları ilə əlaqəlidir. Belə ki, reklam qaydaları dəyişdirilib. Reklam yerləşdirmək istəyənlər auksiyon vasitəsilə həyata keçirə biləcəklər. Marneoli'də yol qəza hadisəsi baş verdi. Oktyabrın 19-u səhər saat 11 radələrində Cerritelidə avtomobil işıq dirəyinə dəyib. Hadisə nəticəsində sürücü yüngül xəsarət alıb. Şahidlərin bildirdiklərinə görə bu yolda birinci dəfə deyil ki, bu cür hadisə baş verir. Burada sıx-sıx yol qəza hadisələri baş verir. Avtomobili yüksək sürətlə idarə edənlər üçün Cerritel əhalisi tramplin yerləşdirilməsini tələb edir. İllərdir ki, yollara tramplinlərin qoyulmasını tələb edirik, lakin bizə etiraz edirlər. Təxminən 11 radələri olardı, səs eşitdim. Uşaq qucağımda bayıra çıxdı. Ola bilsin, yolda da ola bilərdim. Maşın məni də vura bilərdi. Biz bir neçə dəfə Sakrebuloya yazılı şəkildə müraciət etdik, lakin bizə yox cavabı verdilər. Belə olarmı? Bura kənddir. Burada avtomobillər 100-120 sürətlə hərəkət edirlər. Biz istəyirik ki, ən azından kəndin girişində tramplinlər yerləşdirilsin. Mən həyətdə idim, birdən səs eşitdim. Baxdıq ki, elektrik kabelləri hərəkət edir. Biz yola çıxdıq, gördük ki, qəza baş verib. İlk öncə qorxdum, çünki bizim balaca uşaqlarımız var. Biz tələb edirik ki, buraya tramplinlər düzəldilsin. Bu küçədə 120-dən aşağı sürətlə heç bir maşın hərəkət etmir. Mənim evimin qabağında 5 dəfə bu kimi qəza baş verib. Mən tələb edirəm ki, bu yola tramplinlər yerləşdirilsin.